Salam dəyərli izləyicilərimiz. Salam Elmir Əmlak kanalının izləyiciləri. Bu gün biz sizləri Mərdəkanda Bravo marketə yaxın gözəl bir ərazidə Ağ evin arxasında 4.1 sotun içərisində inşa edilmiş bir evin təqdimatını edəcəm. Əziz izləyicilərimiz, biz hal-hazırda evimizin arxa hissəsindəyik. Əsas evin istirahət cürşəsində, istirahət mərkəzində. Ev haqqında sizlərə bir daha qısa olaraq məlumat verim. Ev ümumi olaraq 4.13, 4,13 sotun içərisində inşa olunub. Dəqiq olaraq deyim sizlərə, evin ümumi yaşayış sahəsi 151 kvadratdan ibarətdir. 4 otaqlıdır, bütün əşyaları ilə birlikdə bugün ev sahibi tərəfindən sizlərə təklif olunur. Biz isə bu evin çəkilişini edib sizlərə təqdim edirik. Evimiz Bravo marketə çox yaxın bir ərazidə, düz qapısının kənarında məhəllə marketi də var. Hansı ki, sizlərə deyim, məhəllə marketi var. O məhəllə marketində yetərin qədər bugünkü gündə yaşayış üçün hər bir şey satılır. Böyük marketdə olmasa. Qapıdan çıxdın, götürdün, gəldin. Gözəl küçələrin birində yerləşir, Ağ evin arxasında. 2 mərtəbədir. Monolit betonla inşa olunub. Çox keyfiyyətli, hal-hazırda bütöv olaraq kamera sistemləri çəkilib, tam yaşayışa hazır olan bir evdir. Evin arxa hissəsində, istirahət cürşəsində hovuz, filtrli hovuz, yaşıllıq sahəsi, işıqlandırması, söhbətgah, isti döşəmə ilə təmir olunmuş söhbətgah, söhbətgahın daxilində stolu, stulu, hətta ev sahibi boş qabları stəkanına kimi qoyub, mebel, tam tavana qədər gözəl bir mebel yığılıb. Qaz sobası çəkilib, qaz çəkilib, qoşulub, su hövzəsi və bunun daxilində od dolabdan başqa əlavə olaraq burada da belə bir dolab yığıb, buranın kombi aparatın bura yerləşdirib. İndi isə keçirəm evin ön hissəsinə, hansı ki, ümumi giriş hissəsinə, hovuzun və həyətin ümumi olaraq, deyim sizlərə, motorxanası və rezerv su anbarı burada yerləşir. Yataq otağının yuxarıda, hər bir yataq otağının özünün eyvanı var. Hər bir yataq otağının. Mətbəxtdən giriş-çıxış qapısı. Evin ön hissəsi. Bura evin ön hissəsidir. Ümumi giriş qapısıdır. Avtomatik olaraq darvaza ilə təchiz olunub. Piyada keçid qapısı çox gözəl, safe qapıdır, dəmir, keyfiyyətli qapı. Damafona var, hansı ki, birbaşa içəridə. Fasad görüntüsü çox gözəldir. Birinci mərtəbə, pərdə vurulmayıb, görüntü çox qəşəkdir. Kim istəsə pərdə vurar, amma evin daxilində hər bir yerdə pərdələri var. İkinci mərtəbə yenə eyvan, arxaya baxan eyvanlar, ön hissəyə baxan eyvanlar. Bir dənə həyətdə, həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. İndi isə keçirik biz evin daxilinə. Evin daxilinə keçməmiş, evin qiymətini indi sizlərə deyim, start qiymətdir. 474 min manatdır. Ev sahibi deyib bu qiyməti. Biz sizlərə təklif edirik, bizim müştərilərimizə ev sahibi söz verib yaxşı indirim edəcək. Torpağın da, evin də kupçası çıxarışı var. Gedək. Ümumi giriş qapısından evin içərisinə daxil oldu. Əziz izləyicilərim, çox gözəl, şirin bir evdir. Evin daxili çox qəşəkdir, ürək açandır. Adam girir içəri, adamın ürəyi açılır. Ümumi giriş qapıdan içəri keçdik. İsti döşəmə, sağ tərəfdə, girən kimi. Muydadır. Ayrıca unitaz olan otaq, yəni tualet. Çıxan kimi ümumi giriş hissədə düz tavana qədər olan dolab, qardrof kimi istifadə etmək mümkündür. Birinci mərtəbədə. Sol tərəfdə qoşa, əkiz qapısı olan mətbəx otağı. İnşallah bura pərdə yox, qəşəng jaliz vırırsan, gözəl, həyət qəşəng görünür. Mərmər töküm və
Mətbəx mebeli düz axıra qədər birinci mərtəbə, ikinci mərtəbə dizayna uyğun olaraq tam mərkəzə yığılıb. Su hövzəsi, qaz sobası və buradan çölə çıxış olan həm qapı, həm pəncərə kimi istifadə etmək mümkün olan bir qapı, pəncərə. Tam mərkəzədə 4 nəfərli stol. Twisted, televizor da burada olacaq inşallah. Çıltıraq çox qəşəkdir, bala, böyüdən bala deyək. Bunlar məncə rəngi dəyişməlidir. İkinci mərtəbəyə qalxan pləkən və pləkən qəfəsi. Gözəl bir qonaq otağı. Mebellər çox qəşəkdir. Yumşaq dəstlər çox gözəldir. Tam mərkəzdə olan, gözəl, yenə deyirəm, dizayna uyğun olan stol. 8 nəfərlik. Bu stol yox, açılmır, tam 8 nəfərdir. Televizor tam mərkəzə, kondisioner, divan, kreslo, ön stolu, bir də ki, bütöv olaraq 4 tərəfdən kamera sistemləri televizorla birləşdirilib, həm televizor kimi, həm də kamera sistemi kimi mərkəzi istifadə etmək mümkündür. Buradan da bilirsiniz də birbaşa arxaya çıxış giriş hissəsi var. İndi isə qalxırıq biz ikinci mərtəbəyə. Yataq otaqlarını sizlərə təqdim edim. Gözəl pləkən qəfəsi. Mərmər daşlarla təmir olunmuş pləkən. Qalxan kimi ikinci mərtəbəyə. Sol tərəfdə ümumi sanitar qovşağı. Çox genişdir, çox böyükdür. Və birbaşa həyətə baxan eyvan, yola baxan eyvan. Market buradan görünür. Oradan bir şey göndər, çıx. Birinci yataq otağı. Yataq dəsti. Yataq otağının özünün eyvanı. Sanitar qovşağı, qardrov, sol tərəfdə, bəzənmə stolu və arxa hissədə sanitar qovşağıdır. Qardrov otağı ilə sanitar qovşağı bir yer, birlikdə. İkinci yataq otağı. Yataq otağından birbaşa eyvana çıxış. Arxa hissəyə baxır, hovuza, istirahət şüşəsinə. Və üçüncü yataq otağı. Son. Dolab divarın içərisində qardrob kimi və yataq dəsti. Twisted, bəzənmə stolu, bir də eyvan. Hər bir yataq otağının özünün eyvanı var. Hər bir yataq otağının. Dəyərli izləyicilərimiz, biz izlədiyi üçün sizlərə təşəkkür edirik. Gəlin, alın bu evi, yaşayın. Bu evə söz ola bilməz. Söz ola bilməz. Tam hazır, dostumuzun evidir. İnşallah qismət olar bizim müştərilərimizə. Alar, gəlib yaşayar. Çox sağ olun. Minnətdaram.